Sanma ki bir məzarın baş daşına köçmüsən. Sən bu xalqın qəlbinə, göz yaşına köçmüsən. Bütün Azərbaycanın yaddaşına köçmüsən. Bir nəfər idi, bir qoşuna köçmüsən. Döyüş meydanındakı şəhid, cənab general. Əsgərin yanındakı igid, cənab general. Bir kez yükselen bayrak, bir daha yere inmez. Hem vətəndən pay olmaz, hem de vətən bölünmez. Ya Qarabağ, ya ölüm deyən şehitler ölmez. Bu torpağın, bu elin igidleri tükenmez. Biz senin izindeyik, her an cənab general. Vətən bölünməyəcək, inan cənab general. Vətən, əgər uğruna ölən varsa vətəndir. İndi sən də vətənsən, vətən səninlə təndir. İstəyimiz qisasdır, qeydiyimiz kəfəndir. Nə zəncir tutar bizi, nə də bu yolda kəndir. O kəndirdən asılar düşmən. Cənab general, qisas günü gələcək hökmən. Cənab general, rahat yat məzarında. Qalmasın dərdin, sərin, bizə əmanətdir hər postun, hər bir səngərin, Kəlbəcərin, Tovuzun, Zəngilanın, Tərtərin. Sənin də əvəzində vuracaq hər əskərin, ey düşmənə göz dağı vuran cənab general, vətənin keşiyində duran cənab general. Sənin ləyaqətinə, şərəfinə qurbanam. Qarabağ həsrətinə, hədəfinə qurbanam. Səninlə bir döyüşən sələfinə qurbanam. Səndən yadigar qalan xələfinə qurbanam. Hüzurunda deyirəm sənin, cənab general. Qarşında baş əyirəm sənin, cənab general. Qarşında baş əyirəm sənin, cənab general.